Allah hakkı mən petux zat deyiləm, mən petux olmasa ki. Elə söz deməyin, mən elə insan deyiləm çörəyin adına. Mən əgər olmasaydı, mən elə insan olsaydı, mən dövlət işində mən müdür işlətməyə deyərdi, çıx gedəsən bundansan. İşte mən 10 ildir mənim stajım var, mən TikTok'a girəndən sonra belə oldu. Müdürmə söz zat gəldi, şey elədilər. Mən elə söz deməyin, mən elə insan deyiləm. Prosto mən uşaqlar da mən evimdə iş olanda aparmıyıblar məni gəzməyə. Qardaşlarım, bir dəfə mənim qardaşım çanaqqalı yapardı. Dedi ki, nənəm dedi onda. Getmişdik Bakıya. Nənəm dedi ki, bunu da apar çanaqqalı. Çanaqqalar restoran. Birinci səfərdə gedirdim. Bu dostların adından gedirdi. Qrup yoldaşları adından. Dedi, mən onda bunu aparacağım. Mən bunu aparacağım. Onda dedi, səsini çıxartmayacaqdı. Allah'a and olsun. Bax, yediğimiz çörəyin adına. Bax, dedi ki, susacaqdı. Mən de getdim. Çanaqqalı dostum, kızlar zatlar gəlib rəqs edirdilər. Onun yüzü susmuşdum. İndi qardaşımın dostları gəlib, mənə sual verirdilər. Mən de bax, dedim, mənə tapışır, bax, danışmayasın. Danışanda biz belə eləyirdim. Eləyirdim. Özümdən asılı deyil, gülməyək. Özümdən asılı deyil. Hə, indi mən də nə şeylər belə başım salmışam. Hə, məktəbə getsən, belə məktəb şey oxudum. Hələ o halına susmuş halımdan qardaşıma deyiblər ki, bunu yeyək. Sən qardaşın belə əzilir, büzülür, qız kimidir. O da söz demir. Hələ o vaxt mən elə susub şey eləyirdim. O qədər çıxmamışam ki, mən də qoşulaydım, gedərdim onlarla. Yaxşı qardaş olaydı, baxır indi burada. Yaxşı qardaş olaydı, qoşardı böyrünə, aparardı çayxanada, damla oynayardı, nərdə oynayardı, ondan sonra belə olardım. Qaldım arvatların içində, bibim qızların içində, oynayırdım evci, başladım arvat kimi şey olmağa. İndi də Allah canı sağ olsun, İska müəllim məni yavaş-yavaş öyrədirdi, belə durma, sütə lapa şey eləyirdim, belə eləyirdim, dəqiqədə bir. Özümün qaytarma baxırdım, baxırdım. İndi görsən, onları yığışdırmışam. İska mərim sayəsində biraz xeyli irəliləyiş var. İndi də malicələrimi alıram. Yavaş-yavaş Allah şükür Allah böyüdü. İndi lap yoluna düşəcək. Pis yaxşı qardaş elə demə. Yenə də qardaş, yenə də darıxmışam. Nə danışsın, nə qədər dostu qardaşımdır. Bir evi qalmışıq, bir böyümüşük. Nor 7 vardı, onu aldılar əlimdən satdılar. İlə gözəl Nor 7, Prabam zadında var hamısı. Nol 7 vardı, aldılar əlimdən satdılar, heç olmasa ayağımı yerdən götürdü. Aldı, qəşəngin alacaq. 2007-nin Nol 7-si idi. Sağ yaxşısını alacaq. Hanı? Sən evlənmişsən? Elə evlənəcəm, özü olur. Qohum əqrabamdan hara yoxdur, ha.